Koç burcu, burcunuzda baş verəcək dolunay sizi biraz gərgin və narahat edə bilər. Özünüz barədə müəyyən qərarlar vermək istəyə bilərsiniz. Ancaq bu qərarlarda daha təmkinli addımlar atmağınız məsləhətdir. Boğa burcu daha çox inanclarınızla bağlı məsələlər sizi narahat edə bilər. Mənəvi cəhətdən yorula bilərsiniz. Eləcə də fikirləriniz sizi narahat edə bilər. Bu narahatçılığı bir kənara qoyub daha düzgün və məntiqli qərarlar vermək sizin xeyrinizə olacaq. Əkizlər burcu, sosial çevrənizdə baş verəcək müəyyən gərgin hadisələr baş verə bilər. Dostlarınızla mübahisəli məsələlər yarana bilər. Dost çevrənizlə yaşana biləcək mübahisəli məsələlərdə daha təmkinli davranmanız məsləhətdir. Xərçəng burcu, baş verəcək bu dolunay 10-cu evinizdə, yəni iş və karyera evinizdə təsir edəcək. İşinizdə baş verən gərgin hadisələr ev həyatınıza, ailənizə də yansıya bilər. Ona görə də baş verəcək hadisələrdən uzaq durmağınız və gərginlikdən uzaq durmağınız daha məsləhətlidir. Şir burcu, baş verəcək bu dolunay ən çox 9-cu evinizə təsir edəcək. Sənəd problemləri ilə qarşılaşa bilərsiniz. Həmçində hər hansı bir səyahət planınız varsa, onunla üzləşə biləcək problemlər də yarana bilər. Qız burcu, yaşanacaq bu dolunay ən çox sizin ortaq gəlirlərinizdə problemə səbəb olacaq. Hər hansı bir borc və yaxud da ki, kredit məsələsi gündəmə gələ bilər. Ona görə də xərclərinizi nizamlasanız daha diqqətli olsanız daha məsləhətdir. Tərəzi burcu, yaşanacaq bu dolunay sizin evli həyatınızda və münasibətlərinizdə öz təsirini göstərəcək. Partnyorla münasibətlərdə yaşana biləcək gərginlikdən uzaq durmağınız məsləhətdir. Əqrəb burcu, yaşanacaq bu dolunay ən çox sizi sağlamlığınız və gündəlik həyat tərzinizlə bağlı problemləri gündəmə gətirə bilər. Eləcə də yaxınlarınızın sağlamlığı ilə bağlı hər hansı bir problemlə də məşğul ola bilərsiniz. Oxatan burcları, yaşanacaq bu dolunay sizin sevgi həyatınıza krizli məsələləri gündəmə gətirə bilər. Sevgi münasibətlərinizdə daha diqqətli və təmkinli olmağınız məsləhətdir. Həmçinin də həyatınıza olan və sizi həyatdan zövq almağa mani olan insanlarla mübahisəli problemlər yaşana bilər ki, onları həyatınızdan çıxarma qərarı verə bilərsiniz. Oğlaq burcları, yaşanacaq bu dolunay sizin ev və ailə həyatınızda yaşana biləcək krizli məsələlər gündəmə gətirə bilər. Ailə üzvlərinizlə hər hansı bir söz-söhbət yaşana bilər ki, gərginlikdən uzaq dursanız daha məsləhətlidir. Dolça burcu, yaşanacaq bu dolunay daha çox yaxın çevrənizlə ünsiyyət problemlərinə yol aça bilər. Bacı, qardaş, yaxın qohum çevrənizlə yaşana biləcək hər hansı bir anlaşılmazlıq ola bilər ki, ünsiyyətinizə və danışığınıza diqqət eləsəniz daha faydalı olar. Balıq burcu, yaşanacaq bu dolunay ən çox sizi maddi mənada təsir edəcək. Yaxşı olar ki, gəlirlərinizi və xərclərinizi tənzimləyəsiniz. Ona görə ki, heç gözləmədiyiniz bir yerdən xərcləriniz çıxa bilər və bu da sizin maddi gəlir balansınızı zədələnməsinə səbəb olar.